Dostlar, yəqin ki, ahəng qanunu nə olduğunu bilirsiniz. Biz ahəng qanunu haqqında biliklərimizi daha da dərinləşdirəcəyik. Ahəng qanunu sözdə qalın və ya incə saitlərin bir-birini izləməsidir. Yəni, əgər buna balaca dostlarımız baxırsa onlar üçün demək istəyirəm ki, əgər bir sözdə yalnız qalın saitlər varsa, o zaman həmin o söz ahəng qanuna tabidir. Yalnız incə saitlər varsa, o zaman o söz ahəng qanuna tabidir. Baxaq, məsələn, qalın, A, I, hər ikisi qalın saitdir, demək, ahəng qanuna tabidir. İncə, İ, Ə, yalnız incə saitlərdir, ahəng qanuna tabidir. Yox, yalnız qalın ya da yalnız incə deyil, qarışıqdırsa, məsələn, hansı sözü deyək, kitab sözündəki kimi, İ, incə, A, qalın, demək, bu ahəng qanuna tabi deyil. Siz bu dərsi bilmək üçün öncə incə saitləri və qalın saitləri əzbər bilməlisiniz. Bilməlisiniz ki, A, I, O, U qalın, E, Ə, I, Ö, Ü incə saitlərdir. İndi gəlin biliklərimizi dərinləşdirək. Ahəng qanunu həm morfoloji hadisədir, həm də fonetik hadisədir. Mən morfoloji hadisə deyəndə nəyi nəzərdə tuturam? Bir dəfə hazırladığım uşaqlardan biri, Kseniya, Rusiyada təhsil alıb, burada Azərbaycan dilini dövlət dili kimi keçir. Yəni, Azərbaycan bölməsində oxumur, Rus bölməsində oxuyur, ancaq dövlət dili kimi, əlavə bir dərs kimi Azərbaycan dili keçir. Azərbaycanla öyrənməyə çalışır və mənə sual verir ki, müəllim, biz niyə görə dənizlar demirik, dənizlər deyirik? Bunun səbəbi nədir? Baxın, bunun səbəbi odur ki, burada ahəng qanunu özünü göstərməlidir, bütün türk dillərində olduğu kimi. Axı, dənizdə i incədir, incə ilə bitib. Demək, mən də buna, əgər bir variantlı şəkilçi deyilsə, mən 2 ya 4 variantlı şəkilçidirsə, mən buna lər, yəni incə saitlə olan şəkilçi artıracam. Demək, mən burada ları səhv yazmışam, burada olmalıdır dənizlər. Demək, özünü morfoloji hadisə kimi harada göstərir ahəng qanunu? Köknən şəkilçinin qovuşuğunda. Aydın mı? Köknən şəkilçinin qovuşunda. 99%-də yəni özünü burada göstərir. Bəs mən onu fonetik hadisə adlandıram. Niyə fonetik hadisə adlandıram? Çünki bayaq dediyim kimi qalın və incə saitlərin yəni bir-birini izləməsinə aiddir. Ona görə fonetik hadisə adlandıram. Görüş filmində limçay məsələsi yadınızdadır. Nəyə limçay deyirdi? Deyirdi, limonla çayı calaq eləyəcəyik, alınacaq limçay. Eyni şey də bizdə burada baş verir. Biz də burada indi bilən limçay düzəldək. Morfolojidə mor, fonetikdə fonu götürəcəyik, alınacaq morfonoloji hadisə. Baxın, buradan moru götürdüm, mor. Bu tərəfdən fonu götürdüm, fon. Oloji hadisə. Morfonoloji hadisə. Dostlar, sizə indi testə düşsə ki, ahəng qanunu yalnız morfoloji hadisədir. Yox, səhvdir. Ahəng qanunu yalnız fonetik hadisədir. Yox, səhvdir. Ahəng qanunu həm morfoloji, həm də fonetik hadisədir. Qısa desək, morfonoloji hadisə. Hiss edirəm, oradan mənə sual vermək istəyirsiniz. Bəs ahəng qanuna tabi olan bütün sözlər millidir, yoxsa türk dillərinə aid sözlərdə ahəng qanunu pozulmur? Baxın, elə sözlər var ki, onlar alınma sözlərdir, öz dillər, öz yəni aid olduqları dildə ahəng qanuna tabi olmayıblar, amma bizim dilimizə keçəndən sonra tələffüzümüzə uyğun olaraq onları ahəng qanununa uyğunlaşdırmışıq. Bu sözlərdən hansı nümunə göstərmək olar? Maşina, maşın formasında işlədirik. Vedro, vedrə formasında işlədirik. Qaidə, qayda formasında işlədirik. Faidə, fayda formasında işlədirik. Adəm, adam və s. Elə sözlər də var ki, türk mənşəli olsalar da onlarda ahəng qanunu pozulub. Məsələn, quzey, elat, ilan, bir də i ilə, ı ilə olan digər sözlər. İlxı, işartı, i-ı, ilıq, ilğım, i-ı. İlğım bilirsiniz mi nədir? İlğım, rus dilində ona miraj deyirlər. Adətə kinolarda görmüşsünüz ya da cizgi filmlərində. Əsas obraz gəlir, səhraya düşür, suzluyur, su içmək istəyir. Amma uzaqdan görür ki, haradasa çay axır, su var. Qaça-qaça-qaça-qaça gedir, görür ki, orada su yoxdur. Bax, həmin o gördüyü onun ilğımdır. Yəqin ki, bu indi fizik hadisədir. Əgər kimsə bunu bilirsə, aşağıda qeyd eləyər necə bir hadisə olduğunu.
Belə, dərsimiz bu qədər. Bəyəndinizsə, aşağıda qeyd eləməyi unutmayın. Sağ olun.